Zəfər yolunun bu ay ərzində iki hərəkət solağlı olmaqla asfaltlanması işləri yekunlaşacaq. Tikintisinə 10 ay əvvəl başlanılan yolun qazma işləri artıq tamamlanıb. Yol boyunca 4 yeni avtomobil körpüsünün inşası da başa çatıb. Daha ətraflı məlumatı Şuşaya ezamolunan xüsusi müxbirimiz Murad Hüseynovdan eşitəcəyik. Salam, buyurun. Zəfər yolunun inşası ilə bağlı görülən işlər haqqında məlumatı sizdən eşitmək istərdik. Salam, biz Şuşaya doğru hərəkət etdikcə Zəfər yolu ilə bağlı görülən miqyaslı və sürətli tikinti işlərinin şahidi olduq. Bizə məlumat verildi ki, Zəfər yolunun 92 kilometrlik hissəsi artıq asfaltlanıb və bu hissələrdən 30 kilometrinə 2 lay asfalt, 61 kilometrinə isə 1 lay asfalt vurulub. İşlərin həyata keçirilməsinə və işlərin mümkün qədər tez başa çatdırılması üçün bu işlərə üç şirkət çalbolunu və onlardan biri qardaş Türkiyənin şirkətləridir və biz burada çəkilişlər apararkən həmin şirkətlərdən olan Türkiyə vətəndaşlarını da gördük və bu çox sevindirici idi. Azərbaycan və Türkiyə ə, ə, Türkiyə işçilərinin bir yerdə çalışması işlər doğrudan da çox böyük sürətlə davam edir. Biz hətta yol boyu gələndə gördük ki, bir neçə növbəli iş təşkil olunub ki, mümkün qədər tez zəfək yolunun inşası başa çatdırılsın və bu tələ, və bucür tələskənliyi zəfək yolunun tez istismarə verməyə artıq suda aydın olandır, anlaşılandır. Çünki zəfər yolu ilə Şuşaya həyat qayıdır. Çünki zəfər yolu ilə Şuşaya insanların hərəkəti asanlaşır. Mal müxtəlif tikinti məhsullarının daşınması asanlaşdır, asanlaşır. Başqa sözlə zəfər yolunun tikintisi Şuşanın bərpası istiqamətində bu çox mühüm bir tərkib hissəsidir. Və onu da qeyd eləmək istəyirəm ki, Zəfər yolu yalnız Şuşaya aparmır. Zəfər yolu Füzuli və Şuşa daxil olmaqla 20-yə qədər yaşayış məntəqəmizin hatiəliyidir və həmin yaşayış məntəqələrinə də gələcəkdə həyatın qaytarılması məsələsində çox böyük əhəmiyyət kəsb edəcək. Mən görülən işlərin miqyası və sürəti ondan xəbər verir ki, güman ki, artıq yaxın vaxtlarda Zəfər yolunun inşası başa çatdırılacaq. Buyurun. Təşəkkür edirik ətraflı məlumat üçün.